Bakı metrosunda balta ilə gəzən şəxs peydə olub. Unikal xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkədə yayılıb. Belə ki, əlində selofana bükülmüş balta ilə gəzən şəxs cinsi azıqları hədələyir. O bildirib ki, əgər qarşısına qaşını alan şəxs çıxsa, onun başını kəsəcək. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi, polis baş leytinantı Zeyn Hüseynov qeyd edib ki, polis tərəfindən metropolitendə insanları təhdid edən sözgedən şəxsin müəyyən edilərək, saxlanılması istiqamətində polis əməkdaşları tərəfindən tədbir görülür. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.